dünyanın media nəhəngləri bu şəhəri Ruhlar şəhəri və Qafqazın Hiroşiması adlandırıblar. Ağdam Qarabağın toy otağıdır, bülbüllər sayır şan gül yatağıdır, baharın çiçəkli güllü çağıdır, nə gözəl yaraşır ad sənə yadan, layıqdır bu gözəl ad sənə yadan, nə gözəl yaraşır ad sənə yadan, layıqdır bu gözəl ad sənə yadan. Səninki bir başqa səadətin var, musiqi diyarı sənə şöhrətin var. Ağdamın İmarət Sarayı. Ermənilər bu sarayı mal tövləsinə çeviriblər və hal-hazırda, yəni içərdəki vəziyyətdən də bunu aşkar görmək olur. Xan sarayının digər bir otağı var. Burada ermənilərin qalan əşyalarından belə görünür ki, bu otaq tibbi məntəqə deyilən bir yer kimi erməni əskərləri tərəfindən istifadə olunur. Vətən sənin torpağının qüdrətinə qurban olum. Ermənilərin kazarma kimi, görün nə cür vəhşicəsinə istifadə ediblər. Mən deməyə söz tapmırsam. Yaz arzulu, yaz diləkli, İmarət Sarayı Qarabağ xanlarının ata yurdudur. İşğaldan sonra ermənilər buranı mal tövbəsini çeviriblər, yəni ətrafda olan bu samanlıq hər şey aşkardır. Torpağının qüdrətinə qurban, yan olmay aman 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 aman. Ən böyük otaqlarından biridir bura. Və divarda olan bütün o mozaikalar sökülüb. Bu isə İmarət Sarayının digər bir otağıdır. Burada maraqlıdır ki, burada həm ermənilərin, əsgərlərin qaldıqları ilə bağlı biz izlərə rast gəlirik, konserv qutuları və s. və heyvan izlərinə də biz rast gəlirik. Belə çıxır ki, onlar elə malqara ilə bir yerdə qalırlarmış. İmarət qəbiristanlığında dəfn olunan şairimiz Xurşid Banu Natəvan gördüyünüz onun qəbristi abidəsi idi. Hansını ki ermənilər parça-parça ediblər. Xurşid Banu Natəvanın məzarını qazaraq onun sümüklərini də məzardan çıxarıblar. Bura Ağdamın ən məşhur məkanlarından biridir. İmarət stadionu. Qarabağ futbol klubunun baş məşqçisi Allahverdi Bağırov şəhid olduqdan sonra stadionda bir dəqiqəlik sükutla onu yad etmək istəyirlər. Bu vaxt ermənilər stadiona qrad atır. Amma futbolçulardan heç kim yerindən tərpənmir.
Hazırda dağılmış yerlərdə skamyalar qoyulmuşdu və izləyicilər orada otururdu. Qarabağın oyunlarını buradan, bu stadiondan izləyirdilər və ya konsert proqramları təşkil olunurdu. Konsert proqramları təşkil olunanda isə düz oturacaqlarla üzbəüz yerlərdə səhnə quraşdırılırdı. Və həmin səhnələrdə müğənnilər öz mahnılarını ifa edirdi və Ağdam cəmaatı da kəmin konsertləri çox böyük coşku ilə qarşılayırdı. Ermənilər işğaldan sonra Ağdamı elə bir vəziyyətə salıblar ki, dünyanın media nəhəngləri bu şəhəri Ruhlar şəhəri və Qafqazın Hiroşiması adlandırıblar. Məscidin giriş qapısı üzərində məscidə dekor verən nəqqaş Məhəmməd Təbrizi və məscidin təmir tarixi olaraq Hicri təqvimi ilə 1331-ci il qeyd olunub. ...1868-1870-ci illərdə mimar Kərbəlayı Səfi xan Qarabağı tərəfindən tikilən bu məscid bir çox faciələrə şahidlik edib. Xocalı soyqırımı qurbanları məhz bu məscidə gətirilərək burada yuyulub. Bu məscidin üzərinə işğaldan sonra ermənilər iki dəfə benzin tökərək yandırmağa cəhd ediblər. Məscidin divarlarına müsəlmanlara və azərbaycanlılara qarşı müxtəlif təhqir edici ifadələr yazılmışdı. Məsciddə mal qara saxlanılırdı. Məscidin üzəri bu günbəzlərlə tam örtülüb. Ağdamın rəmzlərindən biri, çay evinin hazırki vəziyyəti yerlə yeksan olur. Və çay evindən yeganə qalan həmin o məşhur fırlanan pilləkanın bir hissəsidir. Biz Ağdamdakı otelin zirzəmisindəyik. Ermənilər uzun müddət buranı özləri üçün bunker kimi, hərbi hissə kimi istifadə ediblər və burada gizlənirlərmiş. Ermənilərin körsüz paltarları, əsgər ayaqqabıları və bura biraz yeni təmir olunmuş yerə oxşayır, çünki yerdəki kafel mətlaq dağılmayıb ümumiyyətlə. Qazanlarına qədər, konservlarına qədər
Her şey kalıp. Bu burada uçulur. Buradan deyirsən şkaf kimi istifadə edilir. Paltarlar. Bu gördüğünüz bina Ağdam Dram Teatrı olur. Bu dayandığımız ərazi belə deyək də Ağdam böyük bir meydan idi. Belə desək azadlıq meydanı. 88-ci ildə demək olar ki, Bakıdan da əvvəl meydan hərəkətləri bax buradan başlayıb. Burada keçmişdə Leylinin heykəli vardı. 88-ci ildən sonra o heykəl götürüldü. Bu bina ilə o meçidin arasında Ağdamın ünvermağı vardı. Üst mərtəbə ünvermağı idi. Qabağında hovuz vardı. Hətta görürsünüz özləri üçün blindajlar qaz var. Yerin altından gedən kanalizasiya, su durpaları hamısını çıxardıblar. Heç nə qalmadı. Bax şəhər belə bərbad, vandallar da vandalizmdir. Bunun başqa bir adı yoxdur. Qabaqdan sola əgər yol varsa, o bizim küçədir. Əgər o yol varsa, mən evimizi tapacağam. Yox, yol yoxdursa, o çətin olacaq mənim üçün oranı tapacağam. Amma yol varsa, bir-bir deyə-deyə kimlərin evləri olur, o evi ev tapacağam. Küçə bu küçədir, bax görürsünüz. Qarşısı bağlıdır. Küçənin qarşısını bağlayıblar. Buradan belə də bu küçə uzanıb gedir. Yəni girmək mümkündür. Girib tapmaq mümkündür. Görürsünüz, tapamıyorum. Ağdamın daha bir rəmzi, Ağdamın çörək muzeyi. Bu muzeydə dünyanın müxtəlif yerlərindən və illərdən qalan çörəklər saxlanılırdı və insanlarda bu muzey o qədər maraq doğururdu ki, sonradan muzeyi yaradanlar onun yanında sümbül kafesi yaradırlar. Yəni muzeyə gələn insanlar həm muzeyi gəzirdi, həm də həmin o sümbül kafesində istirahət edirdi. Və deyilənə görə Ağdam xanımlarının sümbül kafesi ən sevilən məkanlarından biridir. Bayat döyüşündən sonra Qarabağ xanı Pənahəli xan fikirləşir ki, artıq Bayat qalası o qədər də möhkəm deyil. Və buna görə də Ağdamın 5-6 kilometrliyində Şahbulaq adlanan bu ərazidə bax gördüyünüz möhtəşəm Şahbulaq qalasını tikdirir. Qalanın içərisində, yəni o qədər çox dağıntı yoxdur. Buna səbəb isə odur ki, ermənilər işğaldan sonra bu qalanı kilsə kimi istifadə edirdilər. İçindəki bütün eksponatları da oğurlamışdılar və qalan eksponatların üzərində də qəribə xaç şəkilləri çəkirdilər, özləri əlləri ilə cızırdılar. Güya bura qədim erməni kilsəsi olub. Qalanı Sürenevan qalası adlandırırdılar. Qalanın yerləşdiyi ərazi isə Tigranakert adlandırılırdı ermənilər. Və daha bir erməni xisləti, ermənilər buranı ayaq yoluna çeviriblər və ən maraqlı məqam odur ki, onlar Ağdamdan çıxarkən ayaq yolundakı unitazları da söküb aparırlar. Ermənilər Şahbulaq ərazisində qanunsuz qazıntılar aparır, tapdıqları tapıntıları isə özününkləşdirir və təqdim edirdilər xarici jurnalistlərə. Və burada yaradılan Tigranakert muzeyində bu eksponatlar sərgilənirdi. Bax, bu şüşələrin altında güya ki, onlar ermənilərə aid tapıntılardır və hətta bizim əlimizdə onlara aid bax, sənəd var, təhvil təslim aktlarıdır deyəsən bunlar.
qondarma rejim və imzalar filan. Nə oldu bunlar? Hamısı görbəcəl. Bu qala divarları o qədər möhkəm idi ki, saray kompleksinə görə bu qalanı qıfıl adlandırırdılar. Çünki uzun illər bütün işğallara davam gətirə bilmişdi. Və artıq Şahbulaq qalasında şanlı bayrağımız dalğalanır.